Bakıda məktəbdən oğurluq edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən xəbərə görə, Xətai rayon polis idarəsi 37-ci polis şöbə səmətkadaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində aprelin 22-sinə keçən gecə rayon ərazisindəki tam orta məktəblərin birindən təhsil üçün nəzərdə tutulmuş bir ədəd Yojq markalı qaz tapancası və bir ədəd AK-74 markalı avtomat silahı oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakini, əvvəllər məhkum olunmuş şəxs saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Keçmiş deputat Hüseyn Bala Mirələmov sözün əsl mənasında dünyada ən məşhur şəxsə çevrilib. Ölkə TV xəbər verir ki, məlum videosunu dünyada məşhur edib. Belə ki, Hüseyn Bala Mirələmovun iştiraki ilə yayılan qalmaqallı video Birləşmiş Ştatların Avropa Birliyi telekanalında nümayiş olunan ən məşhur toqşu Jimmy Kimmellə birbaşa efirdə nümayiş olunub.